Sabahınız xeyir dostlar. Mən bu günləri türklər çıxdı deyir. Biz kotlet deyirik. O formada bir dənə türk çiftəsi hazırlamaq istəyirəm. Mən yarım kilo əti çəkmişəm. Ondan sonra 3 iri dilim sulu çörək, 1 bağ çörək, 1 yumurta. Bunu əti qatmamış bunları qarışdırıram. Yəni çörək tam soğanla yumurtanla bərabər tam qarışır. Sonra ətimizi qatıram. Qədər qarışdırmaq lazımdır, yəni yoğurmaq lazımdır ki, bu çörək soğanın içərisində tam pişsin. Bunu o qədər yoğurmalıyıq ki, yəni içərisində çörək soğan bilinməsin. Yoğurduqdan sonra bunu bir 10-15 dəqiqə soyuducuya qoyuram. Dostlar, bugün klasan hazırlamaq istəyirəm. Ona görə bir stakan isti su, süt, bir yumurta, yarım paket maya, maya kan sütlə sütlə qarışana qədər bu formada qarışdırıram. Yarım stakan quru yağ. İşləyir suda və atırana qədər un. Yarım saat xəmirimizi incəlməyə bıraxaq. Ad canadına petruşka doğrayıram.
Lazım bir daha. Belə bir kaba, məndə balacası var, tapa bilmədim. Bir dənə kaba un tökürəm. Çiftələrini. Formada. Yedirəm. Gidenden sonra bunları atırım bu unun içerisine. Bu formada. Kapı da burada ekmeği var. Kabın büyüktür. Keyifsizdir mi bu da? Yok, bu da keyifsiz ayrı. Uşaqlar her gün deyir, nənəm her şeyden keyifsiz pişirir. Sen en sevdiğin keyifsiz. Sözün günahları pişirmek lazımdır. Bu dakika badımcanın, biberin, pomidorun sezonudur. Yani sezon yeməklərini pişirmek lazımdır. Her şeyi öz sezonunda, öz mövsümünde pişirmek lazımdır. Artık gördüğünüz gibi kiftelerimiz bu formada. Yani türlerin dilinden deyilsin, kiftelerimiz bu formada unladır. İndi köfteler, oğlum da deyir, yine köfte. Köfteleri bu formada hazırladım. İndi bunu 10 dakika soyducunun buzxanasında koyup saxlayacağım ki, biraz özüne gelsin. Yemekle yemek için kırmızı soğan doğruyorum. İçerisine doğru ayran.
yarım ədəd limonu sömürə. Sıxıram yemək pişənə qədər özünü tutsun. Bunu da qarışdırıram. Hamurumuz güzel. Açtan ağzını aç. Ağzını aç, gel buraya arasını kərə yağından yağlayırıq. Əziz dostlar, mən bir çimdik düz iki qaşıq damına şəkər əlavə etdim. Amma onu nəsə video keçib çəkilməyək. Yəni, üzürlü sayıq. Yəni, xəmirlə
2 qaşıq şəkər tozu, 1 çimdik də duz, yəni 1 çay qaşığı olan duz atdım. Var mən bunun arasına bu damla şokoladdan qoyacağam. Uşaqlar bunu sevir. Nə istəsəniz qoya bilərsiniz. Yəni şokolad yağı, nə bilim, paridla elə belə də etmək olar. Şəkərdən elə umac kimi edib etmək olar. Ləpə qoymaq olar. Kimin zövqü nətəri istəyir, ürəyi nətəri istəyir. Elini yağır. Yani haligeler yaradı sende, değil mi dayım? Ağrıma ne geliyor? Şuanları? Yeni ideyalar. Korasan. Onun içinde eriyecek öyle mi? He. Haa, kaşar olacak. Bereketli olsun. Sağ Dükkanda da biraz elə xəmiri çəkmək lazımdır ki möhkəm olsun, yəni boş olmasın. Seksen derece soğuk kuyruk pişmeye. On beş dakikadan biraz çok etimiz soyucuda kaldı. Yani dondurma da. Artık derkini gözüne geldi. Bunu pişireceğim.
nə çox isti yağa, nə də soyuq yağa tökmək olmaz. Biraz yanı yağı isidirik, köftələrimizi atırıq içərisinə. Gel, ayranız. Önünü tükürüyoruz.
başında şöyle. Hazırlamışıq ki, burada yemək saat pişirməyə, nə bilim, müəyyən əşyalarımızı ora qoymaq üçün. Mən də incin mürəbbəsi pişirmişəm. Samir ki, Donda rayonunda yaşayır. Nəsə axşam üstündə, 10 kilo incin mürəbbəsi, incini pişirir. Ləyəndə stolun üstə qoydum, Samir ki, dedim, amma gəlin kəndə gedək. Mən sonra mürəbbənin dağısını örtdüm, getdim. Gece saat ne bileyim, bir olardı, ne olardı, geldik. Geldik ama yukarıda Samir günün yanında, orada biz pajar mı deyirik de, yanı söndürmə idarəsinin binası var idi, iki mərtəbəli. Biz 80-ci ildə, 81-ci ildə o Kürk əsəbəsinə gəlmişik. İki mərtəbəli binadır. Yəni, nə bilim, yataqxana üstündə demək olar ki, gedir, o binada yaşamışıq. 5 otaqlı evimiz var, bir evdə hazırda var, Sami Qulovda yaşayırdı. Yatmağımıza yuxarıda gedib yatırıb, indi aşağıda hər şeyini görürüm. Nəsə, putxuya girdim, gördüm içərdən səs gəldi, dedim, yəqin bir şey saat girib içəri. Işığı yandırdım, işıq zaten çəkmişdi uşaqlar, işığı yandırdım. Baxanda gördüm ki, təsəvvürünüzü tutun ki, 10 kilo mürəbbəni, bəlkə də nə bilim, neçə qutu bal arısı gəlib, elə yiyiblər ki, demək, mürəbbənin şirəsindən, mürəbbədən əsər əlamət yoxdur. Eləcə, 10 kimi belə kəpək kimi qalıb. Ağrı doludur içəri. Ay Allah, nə olaraq ki, indi bu ağrı geçsin, buradan qalırsın. Nəsə biraz tüstü qaladıq, biraz tosuranla çəkdik, gecənin bir vaxtıdır, mən səhər usta gəlir qapıda işləməyə, mən burada iş görməliyəm. İnanırsınız, üç gün mən o arının əlindən o həyətdə mən iş görə bilmədim. Amma kişi kimi 10 kilo mürəbbəni yedilər təmiz. Yiyəsində deyək ki, xaric vardır, deyək əncə mürəbbəsini bağlı.
mətbəximiz hazırdır. Dedim qab qazanları xlorlayım, tərtəmiz yuyum, qurudum, yığım içəri. Sabah da bütün o qabların hamısını yuyum, rahatlayayım. İndi mebel gələndə inşallah içəri yığaram toz torpağın qabağını. İnşallah mebel də gələndə mebelin içərisində dolduraram. Çok güzel.